Xoşqədəm Hidayət qızı sosial şəbəkələrdə məşhur şəxslərdən birinin uşaqlıq fotosunu paylaşıb. Aparıcı paylaşımının şərh bölümündə bu sözləri yazıb. Bu məşhur sənətkarlarımızdan birinin uşaqlıq fotosudur. Adını yazan şəxs bahalı soyuducu qazanacaq deyə o qeyd edib. İzləyicilər fotodakı şəxsin xalq artisti Fəxrəddin Manafov olduğunu bildiriblər. Müğənni Əli Kiram Bayramov qonaq olduğu 7 canlı proqramında aktyor Fərdə Xudavirdiyevin onu 1 aprel görüş günündə aldatmasından danışıb. İfaçı bildirib ki, aktyorun ona etdiyi zarafata görə 1 ilə yaxın müddətdə onunla danışmayıb. 31-i mənə zəhv vurdu, səhər də 1 aprel, yadımdan çıxıb. Dedi ki, inşallah yaxşı bir konsertimiz var Hollandiyada. Demə mənimlə zarafat edirmiş, aktyor adamdır. And olsun Allaha musiqiçiləri hamını yığdım. Söylədi ki, elektron bilet almışam sənə. Saat 9-da orada ol. Böyük çamadanlarda yığmışam, musiqiçilər bir tərəfdən, mən bir tərəfdən aeroportda gözləyirik. Fərda gəlmir. Dedim birdən Fərda gecikər. Kassadan soruşum ki, təyyarə Hollandiyaya nə vaxt uçur? O kassa sənin, bu kassa mənim. Bildirdilər ki, Türkiyə üzərindən getmək olar, amma buradan getmir. Fərda saat 1-ə qədər telefonu açmadı. Evdən də siyahı götürmüşəm ki, kimə nə alacağam. Qayıdıb gəldim. Fərda telefonu açmadı. Hardasa 1 ilə yaxın onunla danışmadım. Axırda bizi aparıcı Zahir Baxşəliyev öz verilişində barışdırdı. O da aləm qarışmışdı. Demişdim dünya dağıla sənə həyatımda salam verməyəcəyəm. Düzdür, aktyor adamsan, bilirəm zarafat etmisən. Heç olmasa insafsız, telefonu səhər açardın, biabır olmazdın. Heç olmasa aeroporta çata-çatda deyərdin ki, zarafat edirəm, qayıt.